أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Rəbbi İbrahimi bəzi kəlmələrlə sınadığı zaman o, bunları tamamilə yerinə yetirdi. Allah, mən səni insanlara imam edəcəyəm, dedi. İbrahim, nəslimdən də imam et, dedi. Allah, zalimlar mənim onlarla əhd bağlamağıma nail olmazlar, dedi. Biz müqəddəs evi insanlar üçün ziyarət və əminamanlıq yeri etdik. İbrahimin dayandığı yeri namazgah edin. Biz İbrahimə və İsmailə evimi təvaf edənlər, eytikafa girənlər, rüku və səcdə edənlər üçün təmizliyin dedik. Bir zaman İbrahim dedi, Ey Rəbbim, buranı təhlükəsiz bir şəhər et, onun əhalisinə, onlardan Allaha və axirət gününə iman gətirənlərə hər növ məhsullardan ruzi ver. Allah dedi, mən kafir olanlara bir qədər zövq almağa izin verərəm, sonra da onları cəhənnəm əzabına giriftar edərəm. Ora necə də pis dönüş yeridir. O zaman İbrahim və İsmail müqəddəs evin bünövrəsini qaldırarkən belə dua etdilər. Ey Rəbbimiz, bunu bizdən qəbul et. Həqiqətən sən eşidənsən. Bilənsən. Ey Rəbbimiz, ikimizi də sənə təslim olacaq, nəslimizdən də sənə təslim olan bir ümmət et. Bizə ibadət qaydalarını göstər və bizim tövbələrimizi qəbul et. Həqiqətən, sən tövbələri qəbul edənsən, rəhimlisən. Ey Rəbbimiz, onların içərisindən özlərinə elə bir elçi göndər ki, sənin ayələrini onlara oxusun, kitabı və hikməti onlara öyrətsin və onları günahlardan təmizləsin. Həqiqətən sən qüdrətlisən, müdriksən. Səfeh olanlardan başqa kim İbrahimin dinindən üç çevirər? Biz onu dünyada elçi seçdik. Şübhəsiz ki, o axirətdə də əməli salihlərdən olacaqdır. Rəbbi ona təslim ol dedikdə, o, aləmlərin Rəbbinə təslim oldum demişdi. İbrahim də, Yaqub da bunu oğullarına vəsiyyət etdilər. Ey oğullarım, həqiqətən Allah bu dini sizin üçün seçmişdir. Siz də ancaq müsəlman olaraq ölməlisiniz. Onlar dedilər, Yəhudi və ya xaçpərəst olun ki, doğru yola yönələsiniz. De ki, əksinə, biz Hənif İbrahimin dinindəyik. O müşriklərdən deyildi. Deyin, biz Allaha, bizə nazil olana, İbrahimə, İsmailə, İshaka, Yaquba və onun nəslinə nazil olana, Musa və İsa'ya verilənlərə, özlərinin Rəbbi tərəfindən peyğəmbərlərə verilənlərə iman gətirdik. Biz onların arasında fərq qoymuruq. Biz yalnız ona təslim olanlarıq. Yoxsa siz İbrahimin, İsmailin, İshakın
Yaqubun və onun nəslinin yəhudi və yaxud xaçpərəst olduğunu deyirsiniz. De ki, siz daha yaxşı bilirsiniz, yoxsa Allah? Allahın onlara nazil etdiyi şəhadəti gizlədən kimsələrdən daha zalim kim ola bilər? Allah sizin etdiklərinizdən xəbərsiz deyildir. Allahın verdiyi hakimiyyətə görə İbrahim ilə Rəbbi barəsində höcətləşən kəsin əhvalatını bilmirsənmi? İbrahim, mənim Rəbbim həm dirildir, həm də öldürür dedikdə, padişah, mən də həm dirildir, həm də öldürürəm demişdi. İbrahim, Allah günəşi məşriqdən gətirir, sən də onu məğribdən gətir dedikdə, o kafir çaşıb qalmışdı. Allah zalım qövmü doğru yola yönətməz. Bir zaman İbrahim, ey Rəbbim, ölülərin necə diriltdiyini mənə göstər, dedi. Rəbbi ona, məyər sən inanmırsan, dedi. İbrahim dedi, əlbəttə inanıram, amma istəyirəm ki, qəlbim rahat olsun. Allah buyurdu, quşlardan dördünü tut və onları özünə tərəf çəkib, tikə-tikə et. Sonra hər dağın başına onlardan bir parça qoy. Sonra da onları çağır, tez sənin yanına gələcəklər. Bil ki, Allah qüdrətlidir, müdrikdir. Ey kitab əhli! Nə üçün İbrahim barəsində höcətləşirsiniz? Tövrat və İncil ancaq ondan sonra nazil edilmişdir. Məyər anlamırsınız? İbrahim nə yəhudi, nə də nəsrani idi. O ancaq hənif bir müsəlman idi və müşriklərdən deyildi. Həqiqətən, insanlardan İbrahimə ən yaxın olanı onun ardınca gedənlər, bu peyğəmbər və iman gətirənlərdir. Allah möminlərin himayədarıdır. De ki, biz Allaha, bizə nazil edilənə, İbrahimə, İsmailə, İshaqa, Yaquba və onun nəslinə nazil edilənlərə, Musaya, İsaya və peyğəmbərlərə, öz Rəbbi tərəfindən verilənlərə iman gətirdik. Biz onların heç birinin arasında fərq qoymuruq. Biz təkcə ona təslim olanlarıq. De ki, Allah doğru söylədi. Odur ki, İbrahimin hənif dininin ardınca gedin. O müşriklərdən deyildi. Orada aydın nişanələr, İbrahimin məqamı vardır. Oraya daxil olanın təhlükəsizliyi təmin olunar. Müqəddəs evi ziyarət etmək insanların yoluna gücü çatan hər kəsin Allah qarşısında borcudur. Kim bunu inkar edərsə, bilsin ki, Allahın aləmlərə ehtiyacı yoxdur. Yoxsa onlar Allahın öz lütfündən insanlara verdiyi şeyə görə onlara həsəd aparırlar. Biz İbrahimin nəslinə də kitab və hikmət bəxş etmiş və onlara böyük bir səltənət vermişdik. Onlardan kimi Mühəmmədə iman gətirdi, kimi də ondan üz çevirdi. Yandırıb yaxan od kimi cəhənnəm onlara bəsdir. Yaxşı işlər görərək Allaha təslim olan və hənif olaraq İbrahim dininin ardınca gedən şəxsdən din baxımından daha gözəl kim ola bilər? Allah İbrahimi
sevimli dost tutmuşdur. Biz Nuh'a və ondan sonraki peyğəmbərlərə vəh etdiyimiz kimi, sənə də vəh etdik. Biz İbrahimə, İsmailə, İshaka, Yaquba və onun nəslinə, İsa'ya, Əyyuba, Yunusa, Haruna və Süleymana da vəh etdik. Davuda da Zəburu verdik. Bir zaman İbrahim atası Azərə demişdi: "Sən bütləri məbudlarmı qəbul edirsən? Mən səni və sənin qövmünü açıq aydın azğınlıq içində görürəm." Beləcə biz İbrahimə göylərin və yerin səltənətini göstərdik ki, yəqinliklə inananlardan olsun. Gecənin qaranlığı onu bürüdükdə o ulduz görüb, "Bu mənim Rəbbimdir," dedi. O batdıqda isə, "Mən batanları sevmirəm," dedi. Doğan ayı gördükdə, "Bu mənim Rəbbimdir," dedi. O batdıqda isə, "Əgər Rəbbim məni doğru yola yönəltməsəydi, mən azmış adamlardan olardım," dedi. Doğan günəşi gördükdə, "Bu mənim Rəbbimdir, bu daha böyükdür," dedi. O batdıqda isə dedi: "Ey qövmüm, həqiqətən mən sizin Allaha şərik qoşduqlarınızdan uzaqam. Doğrudan da mən hənif olaraq üzümü göyləri və yeri yaradana çevirdim. Mən müşriklərdən deyiləm." Qövmü onunla höcətləşdi. O dedi: "Allah məni doğru yola yönətdiyi halda siz onun barəsində mənimlə höcətləşirsiniz? Rəbbimin istədiyi şeylərdən başqa mən sizin ona şərik qoşduqlarınızdan qorxmuram. Rəbbim elmi ilə hər şeyi əhatə etmişdir. Məyər düşünüb ibrət almayacaqsınız? Siz Allahın sizə haqqında heç bir dəlil nazil etmədiyi bütləri ona şərik qoşmaqdan qorxmursunuzsa, mən sizin şərik qoşduqlarınızdan necə qorxa bilərəm? Əgər bilirsinizsə, deyin görüm, iki dəstədən hansı əmin amanlıqda olmağa daha haqlıdır?" İman gətirdikdən sonra imanlarına zülm qatışdırmayanları əmin amanlıq gözləyir. Doğru yola yönəlmişlər də məhz onlardır. Bunlar öz qövmünə qarşı İbrahimə verdiyimiz dəlillərimizdir. Biz istədiyimiz kəsi dərəcə-dərəcə ucaldarıq. Şübhəsiz ki, Rəbbin müdrikdir, biləndir. De ki, həqiqətən Rəbbim məni doğru yola, həqiqi dinə, hənif İbrahimin dininə yönətdi. O, heç vaxt müşriklərdən olmamışdı. Məyər onlara özlərindən əvvəlkilərin, Nuh qövmünün, Ad və Səmud tayfalarının, İbrahim qövmünün, Mədiyən əhalisinin və alt-üst edilmiş kəndin xəbərləri gəlib çatmayıbdırmı? Elçiləri onlara açıq-aydın dəlillər gətirmişdilər. Allah onlara zülm etmədi, lakin onlar özləri özlərinə zülm edirdilər. İbrahimin öz atası üçün bağışlanma diləməsi isə sadəcə ona verdiyi vədə görə idi. Atasının Allaha düşmən olduğu ona bəlli olduqdan sonra isə ondan uzaqlaşdı. Həqiqətən İbrahim Allaha çox yalvaran, həlim bir kimsə idi. Elçilərimiz İbrahimə müjdə gətirdilər və salam dedilər. O da salam dedi
və dərhal gedib qızardılmış bir buzov gətirdi. İbrahim mələklərin yeməyə əl vurmadıqlarını gördükdə, onlar onun xoşuna gəlmədi və onların yanında canına qorxu düşdü. Onlar dedilər, qorxma, həqiqətən biz Lut qövmünə göndərilmişik. Onun arvadı pərdə arxasında durmuşdu. O güldü. Biz onu İshakla, onun ardınca da Yaqubla müjdələdik. O dedi, vay halıma, mən bir qoca qarı, bu ərim də bir qoca kişi olduğu halda doğa bilərəmmi? Doğrusu bu, təəccüblü bir şeydir. Onlar dedilər, Allahın əmrinə təəccüb mi edirsən? Ey ev əhli, Allahın rəhməti və bərəkəti sizin üstünüzdə olsun. Həqiqətən o, tərifə layiqdir, şan şöhrətlidir. İbrahimdən qorxu çəkildikdə və ona müjdə gəldikdə, Lut qövmü barəsində bizimlə mübahisə etməyə başladı. Həqiqətən İbrahim, həlim, Allaha çox yalvaran və ona üst tutan bir şəxs idi. Mələklər dedilər, Ey İbrahim, bu mübahisələrdən əl çək, çünki Rəbbinin əmri artıq gəlmişdir və onlara qarşısı alınmaz bir əzab gələcəkdir. Beləcə Rəbbin səni seçəcək, sənə yuxuları yozmağı öyrədəcək və öz nemətini bundan əvvəl ataların İbrahimə və İshaka tamamladığı kimi, sənə və Yaqub nəslinə də tamamlayacaqdır. Şübhəsiz ki, Rəbbin biləndir, müdrikdir. Mən atalarım İbrahim, İshak və Yaqubun dininə tabi oldum. Hər hansı bir şeyi Allaha şərik qoşmaq bizə yaraşmaz. Bu, Allahın bizə və bütün insanlara olan lütfüdür. Lakin insanların çoxu şükür etmir. Bir zaman İbrahim demişdi, Ey Rəbbim, bu şəhəri əminamanlıq yurdu et. Məni və oğullarımı bütlərə tapınmaqdan uzaqlaşdır. Ey Rəbbimiz, mən nəslimdən bəzisini sənin mühafizə olunan evinin yaxınlığında heç bir bitki olmayan bir vadidə sakin etdim. Ey Rəbbimiz, onlar namaz qılsınlar deyə belə etdim. İnsanların bir qisminin qəlbini onlara meyilli et və onlara növbə-növ məhsullardan ruzi ver ki, bəlkə şükr etsinlər. Onlara İbrahimin qonaqları barəsində də xəbər ver. O zaman onlar İbrahimin yanına daxil olub, salam dedilər. İbrahim, biz sizdən ehtiyat edirik, dedi. Mələklər, qorxma, həqiqətən biz səni bilikli bir oğulla müjdəliyirik, dedilər. İbrahim dedi, qocalıq məni haqladığı bir vaxtda mənə müjdə verirsiniz, məni nə ilə müjdəliyirsiniz? Onlar dedilər, biz sənə həqiqətlə müjdə veririk, sən ümidini üzənlərdən olma. İbrahim dedi, doğru yoldan azanlardan başqa Rəbbinin mərhəmətindən kim ümidini üzər? Həqiqətən İbrahim Allaha müt'i, hənif bir rəhbər idi. O, müşriklərdən deyildi. Sonra sənə vəhy etdik. Hənif İbrahim dininə tabe ol. O, müşriklərdən deyildi. Kitabda İbrahimi də xatırla. Həqiqətən o, sadiq insan və peyğəmbər idi. Bir zaman o atasına demişdi, Atacan, nə üçün eşitməyən, görməyən və sənə heç bir faydası olmayan bir şeyə sitayiş edirsən? Atacan,
Həqiqətən sənə gəlməyən bir elm mənə gəlmişdir. Arxamca gəl ki, səni doğru yola yönəldim. Atacan, şeytana ibadət etmə. Həqiqətən şeytan mərhəmətli Allaha çox asi oldu. Atacan, qorxuram ki, mərhəmətli Allahdan sənə bir əzab toxunsun və beləcə şeytana yoldaş olasan. Atası dedi, sən mənim məbudlarımdan üzmü çevirirsən, ey İbrahim? Əgər buna son qoymasan, səni mütləq daşqalaq edəcəyəm. Uzun müddət məndən uzaq ol. İbrahim dedi, sənə salam olsun. Mən Rəbbimdən sənin üçün bağışlanma diləyəcəyəm. Həqiqətən o mənə qarşı çox lütfkardır. Mən sizi və Allahdan başqa sitayiş etdiyiniz bütləri tərk edir və öz Rəbbimə dua edirəm. Ola bilsin ki, mən Rəbbimə dua etməklə heç vaxt bədbəxt olmayım. İbrahim onları və onların Allahdan başqa yalvardıqlarını tərk etdiyi zaman, biz ona İshakı və Yaqubu bəxş etdik. Biz onların hər ikisini peyğəmbər etdik. Onlar Allahın nemət bəxş etdiyi peyğəmbərlərdən, Adəmin və Nuhla birlikdə gəmidə daşıdığımız kimsələrin nəslindən, İbrahimin və İsrailin nəslindən seçib, haqq yola yönətdiyimiz kimsələrdəndir. Onlar özlərinə mərhəmətli Allahın ayələri oxunduğu zaman səcdəyə qapanıb ağlayanlardır. Biz daha öncə İbrahimə də özünə layiq doğru bir yol bəxş etmişdik. Biz onu tanıyırdıq. Bir zaman o öz atasına və tayfasına, bu nə heykəllərdir ki, siz onlara sitayiş edirsiniz, demişdi. Onlar, biz atalarımızı onlara ibadət edən görmüşük, demişdilər. İbrahim demişdi, doğrusu siz də, atalarınız da, açıq-aydın bir azğınlıq içindəsiniz. Onlar, sən bizə haqq gətirmisən, yoxsa oyunbazlardansan, demişdilər. İbrahim demişdi, xeyr, sizin Rəbbiniz yaratdığı göylərin də, yerin də Rəbbidir. Mən də buna şahidlik edənlərdənəm. Aha, and olsun ki, siz geriyə dönüb getdikdən sonra bütlərinizə bir kələk gələcəyəm. Nəhayət, İbrahim bütləri sındırıb qırıq-qırıq edərək, yalnız onların ən irisini saxladı ki, bəlkə ona müraciət edələr. Onlar dedilər, məbudlarımızı kim bu kökə salıb? Şübhəsiz ki, o zalimlərdəndir. Bəziləri, İbrahim deyilən bir gəncin onları pislədiyini eşitmişik, dedilər. Digərləri də, onu cəmaatın gözü qabağına gətirin ki, şahidlik etsinlər, dedilər. Onlar dedilər, məbudlarımızı sən mi bu kökə saldın, ey İbrahim? İbrahim dedi, xeyr, bunu onların bu böyüyü etmiş olar. Əgər danışa bilirlərsə, özlərindən soruşun. Onlar öz-özlərinə müraciətlə, həqiqətən də siz zalimlarsınız, dedilər. Sonra yenə öz bildikləri batil əqidələrinə qayıdıb dedilər, axı sən bilirsən ki, bunlar danışmırlar. İbrahim dedi, elə isə Allahı qoyub sizə heç bir fayda və zərər verə bilməyən bütlərə mi tapınırsınız? Tfu, sizə də Allahdan başqa tapındıqlarınıza da. Doğrudanmı siz dərk etmirsiniz? Onlar dedilər, əgər ondan əvəz çıxmaq istəyirsinizsə, onu yandırın ki, məbudlarınıza kömək edəsiniz. Biz, ey od,
İbrahim üçün sərin və zərərsiz ol dedik. Onlar İbrahimə qəsd etmək fikrinə düşdülər. Lakin biz onları daha şiddətli cəzaya məruz qoyduq. Biz onu da, Lutu da zalimlərdən xilas edib, aləmlər üçün bərəkət verdiyimiz yerə gətirdik. Biz ona İshaqı və bir də Yaqubu bağışlayıb, hamısını əməli salih insanlar etdik. Biz öz hökmümüzlə onları doğru yolu göstərən rəhbərlər etdik. Onlara xeyirli işlər görməyi, namaz qılmağı və zəkat verməyi vəhy etdik. Onlar yalnız bizə ibadət edirdilər. Bir zaman biz İbrahimə müqəddəs evin yerini nişan verib, mənə heç bir şeyi şərik qoşma, evimi təvaf edənlər, namaza duranlar, rüku və səcdə edənlər üçün təmizlə demişdik. İbrahim tayfası da, Lut xalqı da, Allah yolunda lazımınca cihad edin. O, sizi seçdi və atanız İbrahimin dinində olduğu kimi, bu dində də sizin üçün heç bir çətinlik yaratmadı. Peyğəmbər sizə, siz də insanlara şahid olasınız deyə, Allah həm əvvəl nazil etdiyi kitablarda, həm də bu kitabda sizi müsəlman adlandırdı. Elə isə namaz qılın, zəkat verin və Allaha möhkəm sarılın. O sizin himayədarınızdır. O nə gözəl himayədar, nə gözəl yardımçıdır. Onlara İbrahimin əhvalatını da oxu. Ad tayfası da elçiləri yalançı saydı. İbrahimi də xatırla. Bir zaman o öz qövmünə demişdi, Allaha ibadət edin və ondan qorxun. Heç bilirsinizmi bu sizin üçün nə qədər xeyirlidir? İbrahim dedi, siz aranızda ancaq dünya həyatına bəslədiyiniz vurğunluğa görə Allahı qoyub bütlərə pərəstiş etdiniz. Sonra isə qiyamət günü bir-birinizi kafir adlandırıb, lənətləyəcəksiniz. Sığınacağınız od olacaqdır. Sizə yardım edə bilən kəslər də tapa bilməyəcəksiniz. Elçilərimiz İbrahimə müjdə gətirdikləri zaman dedilər, biz bu şəhərin sakinlərini məhv edəcəyik. Həqiqətən oranın sakinləri zalimlardır. Bir zaman biz peyğəmbərlərdən əhd almışıq. Səndən də, Nuhdan da, İbrahimdən də, Musadan da, Məryəm oğlu İsa'dan da. Biz onlardan möhkəm bir əhd almışıq. Həqiqətən İbrahim onun ardıcıllarından idi. Bir zaman o, öz Rəbbinin yanına pak bir qəlblə gəldi. Onda o, öz atasına və qövmünə dedi, siz nəyə sitayiş edirsiniz? Allahı qoyub uydurma məbudları mı diliyirsiniz? Aləmlərin Rəbbi barəsində nə düşünürsünüz? O, ulduzlara bir nəzər salaraq, mən xəstiyəm, dedi. Onlar ondan üç çevirib çıxıb getdilər. O, xəlvətcə onların məbudlarının yanına gəlib istehza ilə dedi, siz bu təamları yemirsiniz, sizə nə olub ki, danışmırsınız? Sonra onlara yaxınlaşıb, sağ əli ilə bir zərbə indirdi. Bütpərəslər tələsik onun yanına gəldilər. Dedi, siz yonub düzəltdiklərinizə mi sitayiş edirsiniz? Axı sizi də Sizin düzəltdiklərinizi də Allah yaratmışdır. Onlar dedilər, bundan ötürü bir bina tikin və onu orada odlayın. Onlar İbrahimə hilə qurmaq istədilər.
Biz də onları rüsvay etdik. O dedi, mən Rəbbimə doğru gedirəm. O məni doğru yola yönəldəcəkdir. O dedi, ey Rəbbim, mənə əməli salihlərdən olan övlad bəxş et. Biz də onu həlim xasiyyətli bir oğlan uşağı ilə müjdələdik. O, böyüyüb atası ilə bərabər çalışmaq həddinə çatdıqda, İbrahim dedi, oğlum, yuxuda gördüm ki, səni qurban kəsirəm. Bax, gör, nə düşünürsən? O dedi, atacan, sənə buyrulanı yerinə yetir. Allah qoysa mənim səbirlilərdən olduğumu görəcəksən. Hər ikisi Allahın əmrinə tabe olduqları və İbrahim onu üzü üstə yerə yıxdığı zaman biz onu çağırıb dedik. Ey İbrahim, artıq sən yuxunu təsdiq etdin. Biz yaxşı iş görənləri belə mükafatlandırırıq. Həqiqətən də bu, açıq-aydın bir imtihandır. Biz onun əvəzinə böyük bir qurbanlığı fidyə verdik. Sonradan gələnlər arasında ona gözəl xatirə qoyduq. İbrahimə salam olsun. Qüdrət və bəsirət sahibi olan qullarımız İbrahimi, İshaqı və Yəqubu da yada sal. Allah Nuh'a tövsiyə etdiyini, sənə vəhy etdiyimizi, İbrahimə, Musaya və İsaya tövsiyə etdiyimizi sizin üçün də dində qanun etdi. Dinə doğru düzgün etiqad edin və onda bölünüb firqə-firqə olmayın. Sənin dəvət etdiyin tövhid müşriklərə ağır gəldi. Allah istədiyi kəsi özü üçün seçər və ona üz tutanı özünə tərəf yönəldər. Bir zaman İbrahim öz atasına və qövmünə demişdi, mən sizin ibadət etdiklərinizdən uzağam. İbrahimin möhtərəm qonaqlarının əhvalatı sənə gəlib çatdı mı? Onlar onun yanına daxil olub, sənə salam olsun dedilər. İbrahim, sizə də salam olsun. Siz yad adamlara oxşayırsınız, dedi. O, təşviş içində ailəsinin yanına getdi və kök bir buzov qızardıb gətirdi. Onu qabaqlarına qoyub, yemək yeməyəcəksinizmi, dedi. O, qonaqların yemədiklərini görüb, onlardan qorxuya düşdü. Onlar, qorxma, dedilər. Və ona elimli bir oğlan uşağı ilə müjdə verdilər. Zövcəsi qışqırıb üz-gözünə vura-vura dedi, axı mən sonsuz qoca qarıyam. Onlar dedilər, sənin Rəbbin belə demişdir. Həqiqətən o müdrikdir, biləndir. İbrahim dedi, sizin işiniz nədir, ey elçilər? Onlar dedilər, biz günahkar bir qövmə göndərilmişik ki, onların üstünə gildən daşlar yağdıraq. Həddi aşanlar üçün sənin Rəbbinin yanında nişan qoyulmuş daşlar. Məyər vəfalı olan İbrahimin səhifələrində olanlar barədə ona bildirilmədi? Biz Nuhu və İbrahimi göndərdik, peyğəmbərliyi və kitabı onların nəslinə nəsib etdik. Onların bir qismi doğru yoldadır, çoxu isə fasiklərdir. Ey Rəbbimiz, bizi kafirlər üçün sınaq etmə. Ey Rəbbimiz, bizi bağışla. Həqiqətən sən qüdrətlisən, müdriksən. Ahin və Musanın səhifələrində.